Azöbəd rayonunda ölüm və xəsarətlə nəticələnən yol qəzası baş verib. Hadisə rayonun Boyat kəndində qeydə alınıb. Hərəkətdə olan minik avtomobili idarə etmədən çıxaraq əks istiqamətdə hərəkət edən digər maşına, daha sonra isə qarşı tərəfdə hərəkətdə olan traktorun qoşqusuna çırpılıb. Qəza zamanı hadisəyə səbəb olan avtomobildəki şəxsiyyət hələlik müəyyənləşdirilməyən sərnişin həyatını itirib. Hadisə nəticəsində daha 2 nəfər də xəsarət alıb. Zərər çəkənlər ətrafdakı insanların köməyi ilə Ağcabəd rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı Ağcabəd rayon polis şöbəsində araşdırma aparılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Ağcabədi.